Son dəqiqə. Dünən Abşeron rayonu Masazır qəsəbəsi, Füzuli 49 ünvanında yaşayan 15 yaşlı Ayan Aslanova ikinci mərtəbədən yıxılaraq ağır xəsarətlər alıb. Qonşuların sözlərinə görə onlar dərhal təcili tibbi yardıma zəng etsələr də bir saat yarım ərzində kömək gəlməyib. Axırda məcbur qalıb yaralı yeni yetməni bir taxtanın üzərinə uzadıb, maşına qoyub özləri xəstəxanaya aparıblar. Təbibdən hadisə ilə bağlı açıqlama gəlib. Faktla bağlı araşdırma aparılır. Abşeron rayonu üzrə bayram günlərində günlük normadan artıq müraciət qeydə alınıb. Bütün tibbi yardım briqadaları xidmətə cəlb olunub. Bildiririk ki, təcili və təxirə salmaz tibbi yardım xidmətinin işi optimallaşdırılaraq təkmilləşdirilir. Qiymət, xidmət keyfiyyətinin yüksədilməsi üçün struktur optimallaşdırılması həyata keçirilir. Cari ilin ilk aylarında proses tam yekunlaşacaq. Hazırda 15 yaşlı Ayan Aslanova reanimasiya şöbəsində müalicə alaraq zəruri tibbi xidmətlərin göstərilməsi davam edir. Hadisənin canlı şahidi olan və təcili tibbi yardıma zəng edən qonşu paylaşım edib. Dünən gecə qonşumun uşağı balkondan yıxıldı. Küpbultuya qaçdım ki, uşaq iki bükülüm qalıb yerdə. Ana şokda özünü çırpır ora-bura. İlk iş, təcili yardıma zəng etdim. Bilin görək nə oldu. Gəlmədi, düz bir saat yarım uşaq qaldı betonun üstündə qanın içində. 7 dəfə zəng etdim, dedi gələcək gəlmədi. Uşağın sınıq-sınıq olmuş qolun qıçın bir yerə toplayıb, həyətdən tapdığımız taxtanın üstünə uzadıb, maşınla xəstəxanaya çatdırası olduq. Üstündən 3 saat keçəndən sonra gecə yarısı bir xanım zəng edib, mülayim səslə soruşdu ki, gələk, ehtiyac varmı? Dedim, gəl, yata bilmirəm, gəl çay içək. Hadisənin şoku bir yana təcili yardımın gəlməməsinin, o an hiss etdiyim alçasızlığın şokundan çıxa bilmirəm. Düz bir sutqadır başım ağrıyır. Necə yani gəlmədi? Dedim axı, uşaq ikinci mərtəbədən yıxılıb ayaqları sınıb. Qan axır. Özün də deyil. Necə gəlməyə bilər? Təcili yardım belə bir çağırışa necə gəlməyə bilər? Necə? Təbib, o uşaq o qədər sümük sınığı ilə bir saat yarım sizi gözlədi. Alaq, həyətinizdə hərəyə bir dənə təcili yardım maşını qoyaq. Nə edək biz? Necə yaşayaq? Sizinlə eyni ölkədə yaşaya bilmirəm axı. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə müraciət.